sabaha səni sağ çıxardacaqsa, bil ki, neymətlər hazırlayıb sənin üçün. Bir saniyə neymətini saxlamır. Qəbul edilən qəlb lazımdır. Haçan ki, neymətlər bitdi, əcəl gəlir. Yaşayırsansa, deməli, neymət yağdırmaq üçün yaşadır səni. Allah bəndəsindən əl çəkmir. Analar balalarından əl çəkir, yox. Ananın mehribanlığı Allahın mehribançılığının zərrəsidir. Allah çox mehribandır, anadan çox-çox mehriban. Biz də uşaqdan çox-çox kiçik Allah müqabilində. Anadan uşaq nə qədər balaca olar? 20 yaş, 30 yaş. Allahdan nə qədər balaca yox? Sonsuz Allahdan müqayisə elə də biz. Çox, yəni onun ağuşundayıq biz. Ana hərdən uşağın qoyar yerə Allah bir anda qoymur. Hey ağuşundadır, nəvaziş eləyir. Allah saxlayıbsa, bizi yaşayırıqsa, nəsə verir hər dəqiqə. Nəsə vermək üçün saxlayıb bizi. Bax, bu dünya görüşü ilə yaşayaq, məyusluq olar. Hə, buradan bir dənə maşınım xarab oldu. Deyərsən, ki, bunu ümumiyyətlə danışmaya bu haqda fikrimi yayındırma. Gedim, maşınımı düzəldimi vəzifəmdir. Amma bu mənə dərd olacaq. Evim yoxdur, yoxdur, yoxdur. Çalışım, işləyim, ev alım, çalışım. Amma dərd eləyim özümə. Qəm eləyim bunu özümə. Birdən də Allah apardısa birini, bil ki, daha artıq neymət vermək istəyir ki, apardı o tərəfə. Buranın tutumu yox idi o qədər verməyə. Allah yəni hər an feyz yağdırır və onu qəbul eləmək üçün ümid istəyir səndən. Sən gərçən xırda şeylərə görmütsüz olursan, o fəzlin gəlmə, feyzin gəlmə yolunu bağlayırsan. Allah bizi nə üçün yaradıb? Bizə nəyəsə bəxş etmək üçün. Vəssalam. Nəsə tələb etmək üçün yox, bəs tələb eləyir axı. Tələb nəyəsə vermək üçündür. Namaz qıl, yəni nəsə verəcəm sənə. Bunu elə ki, bu bəhanə ilə verim. Başqa cür gəlmir. Hər neymətin bir qapısı var. Mən vermək istəyirəm sənə nəsə. O ki, deyirəm, səndən tələb edirəm. Tələb deyil əslində. O qapıdır. Aç qapını verim. Tələb bundan doğur. Bir söz deyim İmam Hüseyn məclisində yadda saxlayaq. Allahın narahat adamdan xoşu gəlmir. Heç xoşu gəlmir. Bir alim deyirdi, onun klipin tərcümə eləmişdilər, klip kimi düzəldib tərcümə eləmişdilər, xoşuma gəlir o sözü, deyirdi ki, yol boyu deyir, gülür, danışır, İmam Rızanın hərəminə gedəndə bədbəxt adam kimi gedir. Deyir, ay namərd, yol boyu deyib gülürdün, nə oldu? İmam Hüseynə, İmam Hüseynin hərəminə, İmam Rızanın hərəminə gələndə gələ bədbəxt bir çarə kimi gedəsən. Bu nə mədəniyyətdə aşılanıb? Bəs eşitmişəm, o ağlayırlar, ürəksin, o başqa ürəksinmaqdır. O övliyalar gedir, o şövqdən ağlayır, şadlıqdan ağlayır, ümiddən ağlayır. Günahların da yada salır ağlayırsa, ümidlənir ki, etiraf eləyim, bağışlanım. Yoxsa sən ancaq bədbəxt sifət alırsan, gedirsən, görürsən ki, bunu daha yaxşı qarşılayır bu din. Bu din bədbəxt biçarələrin dinidir. Məyus adam o adamdır ki, ümidi yoxdur, nəyəsə çatacaq, nəsə onun əlinə gələcək. Biz çoxumuz beləyik. Bizim halımız pisdir, etiraf eləyək. Mən baxıram, görürəm ki, cəmaatın üzündə ümid qığılcımı azdır. O saat deyəcəklər, əşi, cəmaatın nə qədər problemi var, oturmusan ağzın isti yerdədir. Valla, mən problemlərdən danışsam, bizim elə mövqeyimiz, harada ki, qərar tutmuşuq, başdan ayağa problemdir. Kim deyir ki, problemi həll eləməb? Problemə nə dəxli var? Problem var, problemi həll elə. Sənin şadlığın niyə bu problemlərlə xarab olur? Söhbət ondan gedir. Söhbət ondan gedir. İnsan niyə günah eləyir, bilirsiniz niyə? Ona görə günah eləyir ki, şövqü yoxdur, həyəcanı yoxdur həyatının. Gedir, şövq axtarır, həyəcan axtarır, nəsə qatmaq istəyir. Amma belə olmamalıdır. Deyir, o qədər şad olmalısan ki, ehtiyacsız olasan ki, heç ağlığa gəlsin ki, gedim nəsə eləyim, şaddanım. Belə bir şey ağlığa gəlməz. Məyus budur. Naşükür də keçmişlə bağlıdır. Məyus gələcəklə, naşükürlük keçmişlə. Verilənlərin heç birini görmür ki, məni İmam Hüseyn ağanın ərəfəz duasını oxuyun siz Allah. Kitab kimi oxuyun bu günlərdə. Dua kimi halınız yoxdur, açın kitab kimi. Hardan başlayır şükür eləməyə?
Məni falan yerdə yaratdın, mən belə dünyaya gəldim, mənə mehriban ana verdin, hey sadalayır, sadalayır, ləzzət alır nemətlərdən. Biz deyirik, yoxumdur, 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 varımdır görmürük. Allahın xoşu gəlmir belə adamlardan. Bir ayət oxuyum, Allah bu ayədə bir alimdən eşitmişəm, deyir, Quranın neçə təəccüblü ayəsi var ki, deyəsən, ay Allah, sən Sübhanallah dilləri təəccüblən, Sübhanallah bu nə idi? Quranda belə yerlər var. Biri məsələn budur ki, mən həmişə təəccüblənmişəm. Deyir ki, bəzilərində cəhənnəmi göstərsək, göstərək əzabı. Desin ki, qaytar, mən dünyaya düzələcəm. Deyir, onları qaytarsaq düzəlməyəcəklər. Bax, təəccüblüdür. Allah deməsə inanmazdım. Amma sonra məntiqini də tapmışam onun. Ki, necə olur o? Bir də bu ayədir, Səbə surəsində bir qövm haqqında danışır Allah. Deyir, onların ətrafı bağ idi, baxça idi, orada meyvələr vardı, bunlar nemətlərdən istifadə edirdilər. Sonra nemətlərin qədrini bilmirdilər, naşükür edirdilər. O torpaq yandı, pis bir ağac çıxdı, pis qoxu verən meyvə gətirdi və bunları danışandan sonra bax bu möcüzə ayədir. Buyurur ki, Həl nücazi illəl kəfur, biz naşükürdən başqa kimisə cəzalandırırıq ümumiyyətlə. Ha, bu da dəhşətdir, oradan. Yəni, biz naşükürdən başqa kiməsə cəza veririk, ümumiyyətlə. Naşükürlükdən başqa nəyinsə cəzası var, ümumiyyətlə. Deyirəm, günahın cəzası var. Günah, yenə deyirəm, naşükürlükdir. Deməli, həyat səni sevindirmədi ki, naşükür oldun ki, getdin, sevinci kənarda axtardın, pis işdə axtardın, qaynağı yenə naşükürlükdir. Və qəlilun min ibadiyə şəkur, təəssüf ki, çoxumuz belə, Allah statistika verir Quranda, deyir, mənim bəndələrindən az hissəsi şükür eləyəndir. Şükür bu deyir, yemək yiyəndə desən, əlhəmdülillah. Şükür budur ki, hər an şad olasan, ləzzət alasan, yaşamaq sənə zövq versin, şadlıqdan ürəyin məst olsun, həzz alasan, gözün axsın, belə yaşayasan. Nə zaman pis halda olunsa, narahatıqsa, deyirən ki, bu cəza gələcək. Allah baxır, deyir, bu niyə belə narahatdır? Mən teatrlaşdırıram, indi Allah bunu deməsə də. Buna nə olub, niyə narahatdır? Naşükürdür bu, bir dənə bəla verin mənim mələklərim buna. Bəlkə özünə gəldi. Yo, şadam, şadam götürün bəlanı. Allah şadlığın tərəfdarıdır. Allah istəyir ki, bəndəsi şad olsun. Allah istəmir ki, biz zərrə qədər qəmli olaq. O yerlərdə ki, deyir, qəmli olun, o qəm dedim necə qəmdir, o sevinclə qarışıq qəmdir. Şeytan isə məyus edir. Çünki şeytanın əsas xüsusiyyəti özünün odur. Şeytan nəylə tanınır? Adam var, deyəsən, filan şeylə tanınır. Şeytanın birinci əlaməti ki, şeytan budur. Hansı xüsusiyyətdir? Şeytan məyusdur özü. Naümüddir. Şeytan naümüddir. Niyə namüddür? Yeganə varlıqdır ki, axırını bilir ki, cəhənnəmdir, aydındır. Da onu deyili o şey, bilir. Bilir ki, necə olacaq axırı, sonu məlumdur. Və özü belədir deyə, kimə çatdı, istəyir öz sifətini ötürsün ona, istəyir o da onun kimi olsun. Cəhənnəmə gedən deyir, özü ilə yoldaş, özünə yoldaş axtarar. Şeytan kimə toxundursa, özü kimi eləyir. Çünki özü məyusdur. Dostlarını məyus eləmək istəyir insanlar. Onun dostları məyus olanlardır. Və bir dənə də sizə söz deyim, BBC də belədir, CNN də belədir. Eyni ilə belədir. Nəm filan TV də belədir. Eyni ilə belədir. Əsas işləri budur ki, bir xalqı ancaq negativi yükləsinlər. Ancaq və ancaq. Bütün xalqlara, bütün istisnasız, müxtəlif dillərdə, baxın görün mən düz deyirəm, yoxsa yox. Bütün xalqlara inamsızlıq aşılamaq, vəziyyət pisdir, daha da pis olacaq. Budur bunlar, missiyası bundan ibarətdir. Mən açıq-aşkar minbərdən bunu deyirəm, bu belədir, reallıqdır bu. Naşükür və məyus xalq formalaşdırmaq istəyir. Onda səbəbləri var ki, da mən siyasi söhbət eləmək istəmirəm. Onun da səbəbləri var. Nə oldu, onda biz problemimizi görməyək. Kim deyir ki, problemi görmə? Gör problemi, işıqlandır da, çatdır da, həllinə də çalış, amma nikbin ol. İnan, ümidli ol. Ümidlə giriş məsələlərin həllinə. Bəzi möminlərdə də var.
O sosial şəbəkə açırsan, bəzi adamlar var, ömür boyu ancaq negativ danışır. Hər şeyə. Bu inanclı deyil, dindardır. Valla belə yaşamaq olmaz. Yenə deyirəm, heç kəs demir ki, problem yoxdur. Problemsiz heç bir cəmiyyət yoxdur və problemlər də işıqlandırılmalıdır. Bir dəfə də pozitiv bir şey ver, cəmiyyətdən nəsə bir xoş bir şey. Ümid ver cəmata. Problemi də işıqlandır. Dünən bu problem də var. Nə üçün işıqlandırdıq ki, həll olsun da, ümidlə yanaşaq da məsələyə. Pozitiv ol. Pozitiv ol, bəli, problemlə də danışmaq olar. O qədər çox deyirlər ki, problem, problem və salam, adama belə gəlir ki, yıxılıb öləsən. Niyə görə belə edirsiniz ki, bir xalqa xəyanət edirsiniz siz? Kimə qulluq edirsiniz? Niyə görə belə edirsiniz? Xalqa özünə inam vermək lazımdır, Allaha ümid vermək lazımdır. Problemlərin içində həll yolunu, pozitiv xalq, nikbin xalq problemlərin öhdəsindən gələ bilər. Ona görə də o qədər tənqidin dozasını artırıblar ki, adam iddia danışmaq istəmir ki, dostu bunu artıqlaması ilə kimlərsə eləyir. Və məyus eləyirlər. Siz Allah diqqətlə baxın, görün necə incə şəkildə xalqları ümidsiz eləyirlər. Bu siyasətin tərkib hissəsidir, o böyük dövlətlərin. Bütün hamının mədəniyyətini pisləyir, kimliyini pisləyir, gününü pisləyir, problemlərini qabardır. Yəni, sən qara gündəsən, gəl mənim kim olacağı günə çıxasan. Elə mahircəsinə bu işi görürlər. Mən biraz oxumuşam o texnologiyalardan. Görürəm ki, hə, bax, burada bunu yeritdi. Elə işləyirlər bunun üzərində. Adam, görürsən ki, avam adamlar da allanır onlara. Düşürlər onların təsirinə. Sözdə deyirsən, deyir ki, sən nədir ki, deyirsən, cənnətdə yaşayır. Kim dedi cənnətdə yaşayırsan ki? Kim sənə bunu dedi? Dini camiyədə də belə şey var. Bir daha deyirəm, yazır, neçə ildə əzadarlıq eləyirik, nə xeyri var, heç nə. Niyə deyirsən, heç nə? Necə yəni, heç nə? Mümkün deyil insan İmam Hüseynə əzadarlıq eləsin, heç bir xeyir olmasın. Deyən ki, bundan çox xeyir ola bilərdi. Bəli, İmam Hüseyn əzası keyfiyyətdə olarsa imam zamanı gətirər bunu denən. Tənqid deyilə, amma demədə, heç nə, nə oldu, neçə ildə ilə ağladıq, nəminin, nə oldu? Neçə ildə namaz qıldıq, nə xeyr oldu? Filan-filan şeylər var. Bunu kim haqq verib sənə insanlara bunu deyəsən?